Bugün Dövlət Təhlükəsizlik Xidməti ictimaiyyətlə önəmli bir məlumat paylaşıb. Məlumatda deyilir, Ermənistan Azərbaycan Respublikasına qarşı hərbi təcavüzündə xarici muzludlardan, o cümlədən İraq və Suriya ərazisindən gətirilmiş Kürd terrorçu qruplaşma üzvlərindən fəal istifadə edir. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən ölkəmiz əleyhinə hərbi əməliyyatlarda iştirak edən PKK ilə əlaqəli terrorçuların radio danışıqları ələ keçirilmişdir. Bunun ardınca ələ keçirilmiş danışıqların səsləri Təhlükəsizlik Xidməti tərəfindən 3 dildə tərcümə edilərək paylaşılıb. Əziz izləyicilər, hər biriniz bu videonu bəyənib və paylaşaq ki, Azərbaycana qarşı qara yaxan bütün qüvvələr ifşa olduqlarını anlasınlar. شاگرد خود بید زن این چونه بید سپاس سبب